Baş Dövlət Yol Polisi İdarəsi avtomobilini MOİKA-ya verən sürücülərə müraciət edib. Bir qaza daxil olan müraciətdə qeyd edilir ki, bir çox hallarda avtomobil sahibləri təmir və ya avtomobilma məntəqələrinin xidmətlərindən istifadə edərək nəqliyyat vasitəsinin açarlarını da məntəqə işçilərinə verərək oranı tərk edirlər. Belə hallar isə bəzən həmin məntəqələrdə çalışan və adətən gənc, hərəkətlərinin məsuliyyətinə fərqinə varmayan bir sıra insanlara sahibi yanında olmayan nəqliyyat vasitələrində qanunsuz istifadə etmə fürsəti yaradır. Müştərilərin etibarından sui-istifadə etməklə yanaşı, qanunvericiliyin də tələblərini kobud şəkildə pozaraq onlara həvalə edilmiş avtomobili qaçıraraq idarə edən və belə gənclər tərəfindən bir sıra hallarda insanların həlak olması, yaralanması ilə nəticələnən ağır yol nəqliyyat hadisələri törədilir.